Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Nikol Paşinyanın Hakim Mülki Müqavilə Partiyasının nümayəndələri ilə gecə ilə təcili toplantı keçirməsinin səbəbi Azərbaycanla sülh sazişinin mətninin müzakirəsidir. Axar Az xəbər verir ki, bu barədə qəzeti öz mənbələrinə istinadən məlumat yayıb. Görüşdə Azərbaycanın sülh müqaviləsinin mətni ilə bağlı son təklifləri də müzakirə edilib. Paşinyan və hakim partiya üzvləri bu barədə fikir mübadiləsi aparıblar. Bundan sonra başnazir danışıqların mümkün qədər tez başa çatdırılmasının, həmçinin Türkiyə ilə münasibətlərin normallaşdırılmasının vacibliyini bildirib, məlumatda deyilir. Qeyd edək ki, fevralın 14-ü axşam saatlarında Paşinyan hakim partiyanın fəalları ilə qapalı iclas keçirib. Görüş təxminən bir saat davam edib, lakin təfərrüat barədə məlumat verilməyib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.